İranda geniş miqyaslı etiraz aksiyaları səngimir. Polis nəzarətində dünyasını dəyişən 22 yaşlı Məhsə Əmininin ölümünün 40-cı günündə 10 minlərlə insan yürüş keçirib. Ölkənin böyük şəhərlərində təşkil olunan aksiyalarda polislə nümayişçilər arasında qarşıdurmalar da baş verib. Paytaxt Tehran yollarında yanğınlar törədən etirazçılar diktatora ölüm şüarı səsləndiriblər. Ölkənin qərbindəki Andimeşk, Borucert və şimalındakı Lahican şəhərində də oxşar etiraz aksiyaları təşkil olunub. Son məlumatlara görə, aksiyaların episentrinə çevrilən Sagez şəhərində Əmininin məzarını ziyarət edən etirazçılar polisin müdaxiləsi ilə qarşılaşıb. Təhlükəsizlik qüvvələrinin yürüyüş iştirakçılarına atəş açdığı bildirilir. Yeri gəlmişkən, son iki gündə Kürdistan vilayətinin Mahabad şəhərindəki qarşıdurmalarda daha iki nəfərin həyatını itirdiyi bildirilir. Norveçdə fəaliyyət göstərən İran İnsan Hüquqları Dərnəyinin məlumatına görə, nümayişlər başlayandan polis müdaxiləsi nəticəsində azı 234 nəfər həyatını itirib. Onların arasında 29 az yaşlı da var. Məhsə Əmininin ailə üzvləri isə ev həbsində saxlanılır. Bu barədə onun qohumu İrfan Mürtəzayı Əl Ərəbiyyə telekanalına müsahibəsində bildirib. Bu arada Ağ Ev Administrasiyası etiraz aksiyalarını güc tətbiq edərək yatırmağa çalışan İran hökumətinin bu yolda Rusiyadan məsləhət aldığını iddia edir. Amerika Birləşmiş Ştatları rəsmiləri bunu Rusiya və İranda etirazçılara qarşı oxşar vasitələrlə müdaxilə edilməsi ilə əsaslandırırlar. İran rəhbərliyi isə zorakılıqla müşayiət olunan nümayişlərin xarici dövlətlər tərəfindən körükləndiyini hesab edir.